Tranzit keçən daha bir alma yüklü nəqliyyat vasitəsindən külli miqdarda narkotik vasitə aşkar edilib. Astara Gömrük İdarəsinin əməkdaşlarının həyata keçirdiyi tədbirlər nəticəsində Azərbaycan ərazisindən tranzit keçməklə İrandan Rusiyaya alma yük aparan daha bir nəqliyyat vasitəsindən külli miqdarda narkotik vasitə aşkar edilib. İdarənin Cənub Astara Gömrük postunun idxal nəzarət xəttinə daxil olan maşına rentgen vasitəsilə baxış keçirilib. Şübhəli cizgilər müşahidə olunduğundan yük kinoloji xidmət itinin tətbiqi ilə yoxlamaya cəlb edilib. İtin reaksiyasına əsasən 2 paletdəki 35 yeşikdən alma yükünün altında gömrük nəzarətindən gizlədilən falqaya bükülmüş xalis çəkisi 36 kilogram olan narkotik vasitə marixuana aşkar olunub.